10 bana at be, bir belə delə vapşı öldür. Yox, yəni sadə de, nə olur ki burada? Biz demirik ki, gələn qonaqlar hamısının bahalı gəlsin. Yəni, bilmirəm, yəni, belə şeyləri yəni, heç bəyəndirəm deməyə. Bəlkə, bilmirəm, insanlar bəlkə xoşlamır. Yəni, bax, məsəl ki, mən əminəm ki, bu kimlərsə diqqətini çəkir. Yəni, bu kardigan, bu kardigan ümumiyyətlə mənim tərzimdir. Mən şərq üslubunda giyinməyi sevirəm. Əl işidir, yəqin ki. Neçiyədir? Yəqin ki, Dubai'dan gəlib. Burada butikdən almışam. Neçiyədir? Təxmini 1200 manatdır. 1200, heç deməyi sevmir, çox sadədir. 1200 manat. Bilirsiniz niyə deyirəm? Çünki belə şeyləri geyinən xanımlar az olur. Əgər birdən olar ki, qeyri-adi geyimləri istəyənlər olsa, yəni mən deyim, var belə. 1200 manat. Boynunuzdakı bu dəstə yoxsa ayrı-ayrıda? Bu yaxınlarda Moskvadan almışam. Bu bijuteriyadır. Bijuteriyadır. Neçədir? Dollarla pulum çıxdı, 150 dollara yaxın. 150 dollar. Boynunuzdakı? Bunu Bakıdan almışam, 60 manat. Çox keşə maraqlı bir şeydir. 60 manat. Onlar 60 manat. Qulağınızdakı? Qulağımdakı dəsti əslində, sep evdədir. Qızıldır? Yox, xeyr. Hamısı bijuteriyadır, hamısı. Bunlar? Bunları da Şəkidən almışam, orada toya getmişdim. Sənin qızılın yoxdur qız. İnarsız sizə bir etiraf edeyim, mənim hal-hazırda qızılım yoxdur. Mənim evdə heç bir dənə də olsun qızılım yoxdur. Bu Tuncaya bizdən gələ ki, bir dənə qızıl dəst alsın göndərsin. Yanına onunla bura aidiyyatı yoxdur. Sadəcə mən, demirəm pulum yoxdur. Sadəcə mən qızıl saxlamağı sevmirəm. Aaa, bir inancınız var. Yox, sadəcə birisiz istəmirəm. Qızıl saxlamaq evdə düzgün deyil. Xeyir qızıl sevməyə. Yox, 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 mən elə deməyim. Mən qızılı çox sevirəm. Vaxtında özə mənim elə qızıllarım olub, hamısı ərəb qızılları taxmışam. Tamam, nə oldu sonra? Satdım hamısını. Niyə səbəb? Mənim əlimdə qızıl olan kimi satıram. Mən dayana bilmirəm. Heç kim qızıl hədiyə verməsin, Aytaz. Elə demə. Lazım deyil. Lazım deyil. Buna sadədə, amma təxmini qiymət hesablamaq üçün bir qiymət yazmalıyıq altdakı libasınıza. Xatırlamıram, qardirobumdan götürmüş. Ayaqqabınız? Ayaqqabım o qədər baha deyil, elə bil, 150 filan belə civarında. 150. 150 manatda ayaqqablar. Bu Şəkidən aldıqlarınızı da 100 manat hesablaya bilirik. Yox, onlar çox az. 50 manat. Yox, ondan da aşağı. 30 manat. Olar, olar. 30 manat. 30 manat. Nə qədər oldu? Aytaş Vidadi qızı rəngə-rəng səhərə gələrkən 1695 manat xərcləyib. Yəni ki, 1695 manat xərc deyərək səhnəyə yaraşır şəkildə görünmək də olur. Əsas necə görsənirəm? Demək, yox, əla görsənirsiniz. Vücudunuza uyğun geyinmişsiniz, çox da qəşəng görünürsünüz.